Bayraqdar pualları ikinci Qarabağ müharibəsindəki roluna görə diqqəti üzərinə çəkə bildi. Təbii ki, bu bayraqların yeni pilotsuz uçuş aparatı olaraq uğuru idi, amma bunu həzm etmək istəməyən ölkələr də oldu. Məsələn, Elə Kanada. Sözü gedən dronlar Qarabağ müharibəsində istifadə olunduğuna görə Kanada istehsalçı ölkə olan Türkiyəyə mühərrif verməkdən açıq-aşkar boyun qaçırdı. Buna baxmayaraq bayraqlar son texnologiya olaraq öz imicini qoruyub saxlamaqda davam etdi. Maraqlıdır, İskəndər Əmin Şuşaya atılmasına susan Kanada və onun kimi ölkələr bayraqların Qara Qafqaz səmalarına qalxmasını niyə qanunsuz hesab edirlər? Hərbi ekspert Ramil Məmmədli hesab edir ki, bu cür ölkələr Azərbaycanın qələbəsini həzm edə bilmirlər. Onu qeyd etmək lazımdır ki, Kanada, Fransa, eee, diasporunun, Fransa cəmiyyətinin, Fransa mədəniyyətinin ən çox təşəkkül tapdığı ölkələrdən biridir Amerikada. Və buna görə də məs bunun məntiqi davamı olaraq ermənlərin erməni diasporanın lobbisinin orada imkanları geniş şəkildə yer alır. Əlbəttə ki, müdafiə sənayesi sahəsində həyata keçirilən layihələrdə bu kiçik məqamlar yer tapmamalıdır, əsas götürülməməlidir. Lakin nədənsə Kanada çox kritik bir məqamda Nəinki e, Türkiyə ilə, hətta Azərbaycanla və bununla da gələcəkdə bu sahədə hər hansı bir əməkdaşlığa can atan ölkələr qarşısında bir narahatlıq yaratdı, bir sədd çəkdi. E. Ə, sadəcə olaraq onlar satın alma qaydalarını pozdular. Mm -hmm. Çünki əvvəldən müqavilədə bu qeyd olunmamışdı. Ha. Mən şirkətlə məsələni də şirkətin açıqlaması var idi. Əvvəlcədən mm -hmm. ə, qə qərar verilməmişdi. Yəni müqavilədə yox idi ki, üçüncü ölkəyə bu məhsul satılarsa necə ha. olacaq. Kanada isə bu qaydanı, bu oyunu pozdu bu hərəkəti ilə. Yəni mm -hmm. Qərbə inteqrasiya edən bir ölkəyə qarşı ə, ölkəyə qarşı bir ə, belə deyək, siyasi tərbiəsizlik etdi. Bununla da Kanada tərəfi bizim yox, Qərbdəki müttəfiqlərin əleyhinə getdi və nəticədə Kanadanın fonunda Azərbaycanın Qərbə olan etimadı azaldı. Bir sözlə Ölkəmiz Vətən müharibəsi dövründə dostunu da düşmənini də tanıdı. Xüsusilə də Kanada-nın mövqeyi göstərdi ki, kritik məqamlarda onunla hərbi sənaye sayəsində əməkdaşlıq etməyə dəyməz. Yaxşı ki də həmin o şirkətlə, yəni həmin o Kanada şirkəti ilə geniş miqyaslı bir əməkdaşlıq formalaşmadı. Çünki təsəvvür edirsiniz, Azərbaycan ordusu Qarabağda hərbi əməliyyat keçirir və həmin maşınların əsaslı təmirinə ehtiyac var. Qa. Çünki milyon dollarlarla pullar xərclənib, həmin maşınların təmirə üçün həmin şirkət Kanada şirkəti addımı atmır. Belə problemlərlə qarşılaşa bilərdik. Ona görə də bu cür ölkələrlə Kanada və onun kimi ölkələrlə ümumiyyətlə hərbi, strateji sahələrdə əməkdaşlığın həyata keçirilməsi lazım deyil. Ən yaxşı hal milli istehsalın hərbi sənayədə stimullaşdırılmasıdır, daha genişləndirilməsidir. Hərbi sənaye yeganə sahədir ki, heç bir zaman ora çəkilən xərç sərmayə itmir. Özün də istifadə edirsən, lazım gələndə satırsan da. Məsələnin digər tərəfinə gəlincə Kanada Türkiyəyə mühərrik verməməklə milyard dollarlarla vəsait itirdi. Çünki rəsmi Ankara hərbi mühərrik istehsalına başladı və Türkiyə istənilən potensiala malik olduğunu ortaya qoydu. Xatırladaq ki, Kanadanın son vaxtlar ikili standartlar yuritməsi diqqətdən yayın var. Bundan əvvəl vaksinlərin ölkələrə paylanması zamanı da lazım olanın artıq peyvəndlə də etməklə ikili standartlara yol verdi.